Salam, Bakı şəhəri Sabunçu rayonu 155 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Məmmədova Vəfa. Ötən dərsimizdə biz hərəkətin qarşı-qarşıya olan növünə aid məsələ həlli ilə tanış olmuşduq. Bugünkü mövzuya başlamazdan əvvəl gəlin belə bir görüntüyə baxaq. Ekranda göründüyü kimi avtomobillər qarşı-qarşıya doğru hərəkət edirlər və müəyyən zamandan sonra görüşürlər. Görüşdükdən sonra yenə öz hərəkətlərinə davam edirlər. Bu zaman yaranan hərəkətə necə ad verərdiniz? Bəli, düz tapdınız. Belə hərəkət, əks istiqamətdə hərəkət adlanır. Bugünkü dərsimizin mövzusu da əks istiqamətdə hərəkətə aid məsələ həllidir. Elə isə gəlin, birinci məsələyə baxaq. A məntəqəsindən eyni vaxtda əks istiqamətlərdə hərəkətə başlayan avtomobillərdən birinin sürəti saatda 65 km, digərininki isə 80 km-dir. 5 saatdan sonra bu avtomobillər arasındakı məsafə neçə kilometr olar? Göründüyü kimi, bu məsələdə avtomobillər eyni məntəqədən əks istiqamətə doğru hərəkət edir və onlar arasındakı məsafə getdikcə artır. Gəlin, məsələnin sxemini quraq. Ümumi yolu xarakterizə edən düz xətti çəkək. Bu yol naməlum olduğundan altında sual işarəsi qoyuruq. Hərəkətin başlama yerini, yəni məntəqəni bayraqla qeyd edək. Avtomobillərin hərəkət istiqamətini göstərən iki ox çəkirik və bu oxların üzərində onların sürətini yazırıq. Sürəti çox olan avtomobil daha çox yol getdiyindən ona ayrılan məsafə digərindən çox götürülür. Avtomobillər 5 saat yolda olduqlarından məntəqədən hər iki istiqamətdə çəkilmiş yolu 5 bərabər hissəyə bölək. Bu hissələr avtomobillərin 1 saat ərzində getdiyi yolu göstərir. Belə ki, məntəqədən sağa doğru olan hissənin hər biri 80 km, məntəqədən sola doğru bölünmüş hissənin hər biri 65 km bərabərdir. Sxem hazırdır. İndi isə məsələnin həllinə başlayaq. Diqqətlə baxsaq görərik ki, ümumi yol elə bu avtomobillərin getdiyi yoldur. Deməli, onların getdiyi yolları toplasaq, ümumi yolu tapmış olarıq. Gəlin avtomobillərin getdiyi yolları ayrı-ayrılıqda tapaq. Saatda 65 km sürətlə hərəkət edən avtomobilin 5 saatda getdiyi yol. 5 vur 65 bərabərdir 325 km. Saatda 80 km sürətlə hərəkət edən avtomobilin 5 saatda getdiyi yol. 5 vur 80 bərabərdir 400 km. 5 saatdan sonra bu avtomobillər arasındakı məsafə 325 üstəgəl 400 bərabərdir 725 km. Beləliklə, 5 saatdan sonra avtomobillər arasındakı məsafə 725 km olacaqdır. Məsələni başqa üsulla da həll etmək olar. Belə ki, hərəkətin birinci saatında avtomobillər bir-birindən 145 km uzaqlıqda yerləşəcəklər. Həmçinin ikinci, üçüncü, dördüncü və beşinci saatlarda da hər dəfə 145 km olmaqla bir-birindən uzaqlaşacaqlar. Bu isə 5 saat və hər saatda 145 km ümumilikdə 725 km uzaqlaşmaya bərabər olacaq. Bir sözlə, 5 vur 145 bərabərdir 725 km. Məsələni cədvəl qurmaqla da həll etmək mümkündür. Cədvəldə zamana uyğun sütun sayı yerləşdirilir. Sətir boyu isə nəqliyyat vasitələrinin adları yazılır. Sətir və sütunların kəsişdiyi yerdə isə uyğun saatda nəqliyyatın qət etdiyi məsafə və onların cəmi qeyd olunur. Gəlin məsələnin şərtini elə dəyişək ki,
avtomobillərdən birinin sürətini tapmaq tələb olunsun. A məntəqəsindən eyni vaxtda əks istiqamətlərdə iki avtomobil yola düşdü. 5 saatdan sonra onlar arasındakı məsafə 725 km olmuşdur. Avtomobillərdən birinin sürəti saatda 65 km olarsa, digərinin sürətini tapın. Sxemdə müəyyən dəyişiklik edək. Belə ki, avtomobillərdən birinin sürəti məlum olmadığından ora sual işarəsi yazaq. Gedilən yol məlumdur. Sual işarəsinin yerinə 725 km yazaq. Sxemə diqqətlə baxsaq görərik ki, sürəti 65 km saat olan avtomobilin 5 saatda getdiyi yolu asanlıqla tapmaq olar. Bu yolun uzunluğu 5×65 bərabərdir 325 km olacaqdır. Ümumi məsafədən bu avtomobilin getdiyi yolu çıxsaq, qalan məsafə digər avtomobilin getdiyi yolun uzunluğunu göstərəcəkdir. 725×325 bərabərdir 400 km. İkinci avtomobil 400 km məsafəni 5 saata getmişdirsə, buradan da onun 1 saatda getdiyi yolu, yəni sürətini asanlıqla hesablaya bilərik. Bunun üçün 400-ü 5-ə bölmək lazımdır. 400/5 bərabərdir 80 km saat. Deməli, ikinci avtomobilin sürəti saatda 80 km-dir. Beləliklə, bugünkü dərsimizdə biz hərəkətin əks istiqamətdə olan növünə aid bir neçə məsələ ilə tanış olduq. Onların sxematik və cədvəllə həlli qaydasını öyrəndik. Bununla da bugünkü dərsimiz sona çatdı. Gələn dərslərdə görüşənədək.